Pandemiya dövründə istifadə olunan və artıq yoluxmuş hesab olunan maskalar, əlcəklər, skafandırlar, eyni zamanda digər tibbi tullantılar meydana çıxır ki, onların idarə olunması və düzgün zərərsizləşdirilməsi olduqca zəruridir. Bəs təhlükəli tibbi tullantılar harda və necə zərərsizləşdirilir? Sıradakı sujetdən biləcəyik. Pandemiya dövründə ən vacib məqamlardan biri də təhlükəli tibbi tullantıların zərərsizləşdirilməsidir. Çünki belə tullantılar çox sayda insanın yoluxmasına səbəb ola bilər. Mart ayından bugünə dək ümumilikdə 50 tibb müəssisəsi və müvəqqəti karantin üçün ayrılan mehmanxanalardan toplanan 2200 kub metrdən çox təhlükəli tibbi tullantı yandırılaraq zərərsizləşdirilib. Bu işi Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi ilə birlikdə həyata keçirir. Tullantılar Abşeron yarımadası, Lənkəran, Şəmkir və Quba rayonlarında mövcud xüsusi qurğularda məhv edilir. Xəstənin müayinəsi müalicəsində istifadə olunan ləvazimatlar xüsusi paketlərə yığılmalıdır, toplanmalıdır və həmin paketlər üzərində bioloji təhlükə işarəsi olan nişanla işarələnməlidir və digər məişət tullantılarından və digər xəstəxana daxilində tibbi tullantı sayılmayan tullantılardan ayrı yığılmalıdır və mütləq toplanandan sonra həmin paketlərin ağzı möhkəm şəkildə bağlanmalıdır. Qida Təhlükəsizliyi Agentliyi Cənub zonasında 13 nöqtədə 150 kub metrdən çox tibbi tullantı zərərsizləşdirib. Tullantılar xüsusi avtomaşınlarla daşınaraq müvafiq qurğularda termik üsulla 800-1200 dərəcə temperaturda yandırılıb. İnstitutumuzun Lənkəran regional sınaq laboratoriyasında təsis edilmiş məhvetmə məntəqəsi mövcuddur. Orada insinerator vasitəsilə bu xüsusi bir qurğudur ki, həmin tibbi tullantılar orada yandırılaraq məhv edilir. İnstitutumuzun 2 mobil məhvetmə məntəqəsi də mövcuddur. Bu Quba və Şəmkirdədir ki, bu da həmin Quba və Şəmkir zonasına yaxın əraziləri, inzibati əraziləri əhatə edir. Bu zaman əmələ gələn kül daşınaraq təhlükəli tullantılar poligonunda utilizasiya olunur. Bu işlər hazırda davam etdirilir. Yetər Kərimli, Şəlalə Ağaşirinova, Şahin Rüstəmov, ATV Xəbər.